İsmail Hüseynov, 2. Qarabağ müharibəsində vətən uğrunda yaralanmış, gözlərini bu torpağa qurban vermiş İsmail Hüseynov. Onun gözünün nuru itsə də üzünün təbəssümü əksik olmur. Bütün döyüş xatirələrindən, başına gələnlərdən, hətta yaralanmasından belə gülərək danışır. Hər kəs, yəni necə deyim, bir təəccüblə, bir maraqla baxırdı ki, ha bu insan yəni necə bu qədər pozitiv ola bilər? Yəni deyir, gülür. Həqiqi hərbi xidmətini başa vurduqdan sonra məktəb ləvazimatları satışı və çap işləri ilə məşğul olub. 1998-ci il 8 iyul tarixində Cəlilabad şəhərində anadan olmuşam. 2017-ci ildə həqiqi hərbi xidmətə çağırılmışam. Qazax şəhərində xidmət eləmişəm. 2018-ci ilin iyul ayının 2-sində xidməti başa vurduqdan sonra evə qayıtmışam. Xidmətdən qayıtdıqdan sonra bir sıra necə deyim, kompüter işlərində işə başladım. Məktəb ləvazimatlarının satışı, kitab çapları, yəni bu cür bir yerdə işləyirdim. Deyir ki, hər şey general-mayor Polad Həşimovun şəhid olmasından sonra başlayıb. 2020-ci ilin iyul ayının 4-ündə yəni xəbər verdilər ki, Polad generalımız Polad Həşimov şəhid olub. Biz də hər bir Azərbaycan qeyrətli oğlu kimi könüllü şəkildə orada yazıldıq. Amma həmin vaxtı qismət olmadı. Sentyabr ayının 27-sində səfərbərlik elan olunduqdan sonra döyüşlərə orduya çağırıldıq və döyüşlərdə iştirak etdik. Ağzəbədə şəhərində insani hərbi hissədə bir yer toplaşdı və oradan müəyyən yerlərə bölündük. Özüm Cəbrayıl və Qubadlıda döyüşlərdə iştirak etmişəm. Qubadlı məkanə 4 kilometr qalmış, yaralanmışam və 2 gözlərimi itirmişəm. İlk öncə, necə deyim, Cəbrayıl istiqamətində, yəni Füzuli istiqamətində gəldik, Cozuq Mərcanlı tərəfdən Cəbrayıla doğru hərək edəyim. Amma bölgələr tam da dəqiq bilmirəm, o hepsinin adları yəni səhv deyə bilərəm. Necə deyim, Cəbrayıl bölgəsində iş görüşlərimiz oldu, Cəbrayıla hərəkət elədi. Oktyabr ayının 20-si günü gəldi Qubadlı ərazisinə, komanda verildi ki, gecə saat 11-12 yarısı olardı, komanda verildi ki, kömək, dəstək lazımdır, 6-7 nəfər əsgər maşınlara mindi və müəyyən yerlər var ki, oralığa getdi. Saat artısa 4-5 axşam üstə 4-5 iradələr olardı, döyüşə başladıq. Hərəkət edirdik, 2 maşın hərəkət edirdik. Hərəkət edirdik, necə deyim, ən axırda maşının arxasında oturmuşdum. PK istifadə edirdim. Yaralandığı an barədə də gülümsəyərək danışan müsahibimiz həmin zamanı belə xatırlayır. O təyinat nöqtəsindən çatdığı maşından düşdükdə hər birimiz düşü. Necə deyim, düşdükdən sonra o boynumda olan 400 mərminin sepi sürüşdü və onu düzəltdim. Silahımı atmışdım yerə. Silahım, necə deyim, ayaqları üstə düşmüşdü. Sevinirdim ki, silahım torbağa batmadı. Yəni, qayıtdım maşından, necə deyim, əlavə patron qutusunu götürdükdə, necə deyim, bizi gözləyirmişlər. Bizi raketlə, tank əleyhinə, raket kompleksinə, necə deyim, vurulduq. Sağ tərəfimə düşdü və onun alovu 5-6 metr kənara tulladı. O düşdükdən sonra onun arxasında atmosfer mənə, yəni alov təzyiqi kənara tulladı. Sifətim tamamilə yanmışdı, yəni yox idi, gözlər yox. Artıq heç bir şey görmürəm, tamamilə yanıb, sifət yoxdur. Kənara tulladıqdan sonra diş yox, sifət yox, dodaq yox. Yəni sadə boğaz, necə deyim, cırılıb, diz yoxdur, yəni diz tamamilə, necə deyim, kəsilib o cümlənin qəlpələr bədənimdə. Sadəcə onu biləm ki, sifətimdən alov çıxırdı. Yəni, sadəcə bir istəyir var idi, əlim sifətimə yaxınlaşdığında gördüm ki, sifətimə toxuna bilmədim, yəni aralı bir istiqamətdən tutdum. Gördüm ki, sifətimdən yəni, buxar çıxırdı, belə deyim, istəyir gəlir. Süründüm, əlimdə kitelim, qolum yanmışdı. Əlimdə kiteli çıxartdım, atdım kənara, süründüm, amma bilmirdim hansı tərəfə sönürəm.
Orada döyüş yoldaşımı adını çağırıram, görürüm ki onun səsini gəlmir. İçimdən sadece bir hiss getirir ki, döyüş yoldaşlarım artık şəhiddirlər, şəhid olublar, amma açışma səsləri gəlir. Süründüm bir çolun, yəni bir çol tapdım, dükkanlı çol. Onun, necə deyim, onun yanında başladım əlimdən səngər qazmağa, amma əlimdən nə qədər istəyirəm, səngər qaza bilmərəm. Yəni sadə, büküldüm, qaldım orada. Bükülüb qaldığım tərəfdə, üzüm sağa tərəfdə bükülü şəkildə. Görürüm ki, kürək tərəfim var, amma məndən aralıda bir döyüş yoldaşım, qardaşım qışqırır ki, deyir, ayağım yoxdur, kömək eləyin. Necə deyim, qışqırır və mən heç bir şey eləyə bilmirəm. Mən deyən heç bir şey görmürəm. Anda onu biləm ki, necə deyim, o mərmilər bizim üstümüzə yağır. Yəni, əksən də onun da səsini... Yəni, bilmirəm, indi hansı tərəfə gedeyim, onun səsi hansı tərəfdən gəlir, şokda olduğum üçün bilmirəm bunun səsi yəni, hansı tərəfdən gəlir. Amma zənn edirəm ki, yəni, arxa tərəfimdən yəni, bunun səsi gəlir, amma bilmirəm istiqaməsi necə gedim ora, qabaqda nə var, yəni onu tam olaraq, necə deyim, bilmirəm. Bir anlığına orada olan hər bir şey, necə deyim, göz önündən sadəcə getdi, orada olan döyüş yoldaşları, orada olan səhnələr, necə deyim, ailə, çöldə olan insanlar, dost, yaxınlar, hər bir şey, yəni ki, bir gözünü, bir lent kimi sadəcə edirəm, göz görməyə, amma xəyalıma keçən sadəcə bir şey o oldu. Amma orada olan qorxu, yəni şəhid olacağım və yaxud da yaralanacağım qorxusu deyildi. Sadəcə o istiqaməti bilmədiyim üçün bilmirdim ki, hansısa tərəfə gedirəm, məni erməni mutlara əsir götürəm, yəni sadəcə içimdə o qorxu var idi. Çünki heç bir şeyim yox, silah yox, heç bir şey görmürəm, sadəcə o bilən qorxu var idi. Necə deyim, o əsgər yoldaşında səs gəlirdi. Üstündən bir əsgər, orada bükülü şəkildə qalmışdım. Amma biraz keçdikdən sonra mənim iki qardaş, yəni üzlərini görmədiyim, adlarını bilmədiyim, iki qardaş gəldi mənə. Yəni oradan biraz aşağıya çəkdilər və dedilər ki, qardaş gözlə, digər qardaşlar kömək edib gəlirik. Gecə vertolyotla gətirmişdilər hərbi qospitala. Gəlmişəm, iç tibbi yardım göstərilmişdi, naməlum şəkildə qeyd eləmişdilər, naməlum 08 deyə orada qeyd eləmişdilər məni. Çünki üstümdə heç bir nə adım, nə bir şey, heç bir mənlə bağlı bir məlumat yox idi. Naməlum 08-də qeyd eləmişdilər. Ayıldım, gördüm ki, gözlərim üstündə nə isə bir şey var. Necə deyim, sarğı kimi. Deyir ki, hospitalda təsadüfən işitdi, yazan səsi onun ürəyinə su səpib. Ayıldıqda gördüm ki, necə deyim, içimdə bir qorxu hissi var. Dedim ki, mən haradayam. Yəni, hələ də özümə inana bilməm ki, haradayam da belə deyim. Ayıldım, gördüm ki, sarğılar var. Amma səsim yəni, çıxmır da, belə deyim, səsim çıxmır, boğazım deşilib, gördüm ki, heç bir şey görmürəm. Gördüm yanımda olan bir tibb bacısı, yəni o telefonda gördüm, dedim, azan səsi, elə bir, dedi ki, eşitdim bir azan səsi, dedi qulaqsıma, dedi, mən başımı belələdim, eləyən vaxtı gördüm, sifətim partladı. Yəni, sifətim onu gördüm, çak-çak səslər gəlirdi, şüşə qırıntısı kimi. Sifət olmaq üçün, yəni sifət qasına bağladığı üçün hər danışdığınızı o partlayırdı. Və ona qulaq asdıqdan sonra gözümdən başqa yaş gəlməyə. Yəni o şeyə qulaq asdıqdan sonra özümdə bir rahatlıq tapdım. Bildim ki, mən artıq yəni, öz torpağım deyəm, öz vətənim deyəm. Sonra yəni, ona işitdən sonra özümdə bir rahatlıq tapdım və başladım ağlamağa. Amma səs çıxmır, sadəcə o gözdən yaş gəlir. Və bundan sonra, yəni necə deyim, boğazımda bildim ki, boğazım deşilib, yəni aparatla nəfəs alıram. Yəni bir neçə gün sonra o aparatı çıxartdılar və mənə dedilər ki, bir yaxının yəni, nömrəsini falan yaza bilərsən. Mən də görməyə bir vərəqə yazdım ki, necə deyim, dostumun nömrəsini yazdım. O cümlə orada yazdım ki, bir litrdə Pepsi istəyirəm. Yəni bir də yazmışdım ki, vərəqədə anama deyin ki, sadəcə yaxşıyam. Yəni istəmirdim bilmədən, sadəcə yazmışım anama deyin ki, yaxşıyam. Oradan çıxdım, qalxızlar başqa bir necə deyim, bölmədə yatdım, üst sənə cərrahiyyə bölməsində yatdım. Həqiqətən çox sağ olsunlar, mənə çox həqiqətən yaxşı baxdılar. Yəni, dedim, hər gün üzüm partlayırdı, amma mənə deyirdilər ki, o sarğının suyudur. Yəni, hər gün üzüm partlayırdı, ağzım açdıqda və yaxud nəsə, heç danışmırdım, amma danışanda bilirdim ki, üzüm nəsə. Çatlar əmələ gəlir və o çatlarla, necə deyim, deyirdilər ki, sarğının suyudur, hər gün gəlib üzümü nəm saxlayırdılar ki, o yaralar qurumasın. Amma quruyan kimi bir parti deyirdilər ki, o sarıqların suyudur, yəni gəlib dəyişirdilər, amma üzümdən qan axırmış. Yəni sonradan mənə deyirdilər, istəyirdilər ki, yəni o vaxt demirdilər ki, pis olarsan,
Orta olarak artık her bir şeyin, yani necə deyim, fərqinə varmışım ki, artık görmürəm belə. Amma sadəcə anamla danışanda hər gün, yəni ona bir dənə, necə deyim, vicdan azabı deməyim əslində. Xəbəri yox. Yəni, yox, bilirdi, artık bir danışırdım, amma hər gün yalandan deyirdim ki, yəni gözümü biri görür, televizora baxıram, falan xəbərləri verdilər, saat falan neçədir belə, yəni bu cür deyirdim anama. Anam da bilir ki, elə bilir ki, gözümün biri görür, deyirdim, digərdə açılacaq da, yəni, amma biri görür. Mənim şey dedi, düz deyirsən, İsmail, deyirdim ki, düz deyirəm, yalan deyirəm ki. Xəstəxanada 35 gün müddətində, yəni, qalmışam. Bütün bu yaşananlar fonunda isə onun üçün əsas çətin olan bir şey vardı. Gözlərinin görmədiyini anasına necə deyəcəyi. Sadəcə dostuma xəstəxanada dedim ki, təşkilə keçsin, başlarım dostuma deyib ağlamağa ki, bəs olsun, mən vicdan əzab çəkirəm, anam hər gün deyirəm ki, belə dostum da sakin bir şəkildə deyir ki, İsmail narahat olma, ona əlbət, necə deyim, anıya deyəcək biri olacaq da deyəcək ki, yəni belədir, yəni o da qəbullanacaq. Dedim mən inşallah və ondan sonra, necə deyim, noyabr ayının 23-ü xəstəxanadan, necə deyim, çıxarış oldum. Sərsün gəldim rayona, gəldim çatdım rayona, hər kəs gözəl qarşıladı. Gözəl qarşılanma bir mərasim oldu, yaxınlar. Gəldim atamla görüşdüm. Qucağım heç bir şey olmamışım, yəni ağlamıram, bir şey eləmirəm. Gözlərim sənə qurban olur. Həbbi yaxşı olmasın. Gəldi görüşdü, sadəcə heç bir şey, heç bir şey olmamışım. Çünki artıq sağalmışdım, yüzümdəki yaralar az idi, amma gözlərim sarıqdı idi. Amma yenə yalan danışırdım, elə deyim. Anama yalan danışırdım. Heç şey göstərmirlər evdə, yəni ki, dostlar gəlir, necə deyim, onun, necə deyim, sarğını dəyişirlər, ora kremlər, o yaralara kremlər, necə deyim, müayinə olunur. Anam hələ də bilmirdi. Gəldim, hər şey, yəni, çox gözəl oldu, dediyi güldü. Gəldiyim günü, hər kəsin görüşüm, heç bir kəsindən ağlamırdım. Gəldim, necə deyim, yəni, 22 illik, 20 illik, yəni, dostumu görəndə hər şey üçün ki, ondan bölüşürdüm. Gəldim, onu gördüyüdə başladım ağlamağa. Yəni, onu qucaqladım, möhkəm qucağına başladım çox ağlamağa. Hərcəs deyir ki, heç bizlə qucaqlaşanda ağlamırdın, nə oldu, dostlar gəndə ağladın. Deyirəm ki, yəni, o başqa cür oldu. Yəni, orada olan həqiqətən də abu-hava tamam başqa, heç kəsdən paylaşa bilmirdim, dostumla paylaşırdım çünki. Ağladım, yəni, sonra oturduq, hər şey gözəl oldu, necə deyim, zaman keçdi. Gözəl insanlar tanıdım. Dəyər verdiyim insanlar tanıdım, ətrafımda yaxşı insanlar oldu. Müsahibimiz xaricdən gələn həkimlərə qarşı da eyni reaksiyanı verib. Tam sağala biləcəyi barədə danışıqlar gedərkən dəhlizlərdə təbəssüm və özü dediyi kimi mahnı oxuyaraq gəzirmiş. Eləcə də həkimlərin ona verdiyi mənfi cavabdan sonra da. Sonra fevral ayında İsraildən həkimlər gəldi, Zərif Əliyeva klinikasında, yəni müalicə oldu. İsraildən gələn həkimlər gəldilər, fevral ayının 28-sində dedim, yoxlanış oldu. Həmin günü bir xəstəxanada bir abu hava var idi. Sanki heç bir şey olmamış kimi, hər kəs bir yerdə, hər kəs yəni ki, nə bilim, gəlmişdilər, yəni deyirdilər ki, bir ümid, yəni ümidi olanlar da oldu. Yəni belə ki, ümidim Allahdan idi. Mən həmin günü o qədər dedim, güldüm ki, özüm üçün mahnı oxumaq. Daimlə yəni ki, o Zərifə Qinqasım, belə deyim də, aşağı-yuxarı gəzdi, dediyi güldü. Hər kəs, yəni necə deyim, bir təəccüblə, bir maraqla baxırdı ki, bu insan yəni necə bu qədər pozitiv ola bilir, yəni deyir, gülür. Heç bir şey sanki elə bil ki, bu insan elə görür. Yəni, amma necə deyim, biz necə deyir ki, görmürəm. Yəni, o cür bir təbəssüm var idi. Girdim, həkimlər yoxladı, aparatda dedilər ki, bəs bir, yəni mənə demədilər, daimi çağırdılar. Dedim ki, olar mı, yəni o sözü mənə deyəsiz, yəni daima nəyə deyəsiz ki, mənə də, yəni burada xəstə. Yəni mənim özümə deməyiniz daha məsləhətdir də, belə deyim. Deyir ki, İsmail bəy, bəs görməyiz, dedim, görməyətən burada nə var? Dedim, hər əsindən görüşdüm, sağlaşdım, çıxdım çölə, başladım mahnı oxumağa. Səhərsizim göz altlarım əməliyyat olundu. Necə deyim, bu hissələr olmadığı üçün gözümün altında, qulağımın arxasından, necə deyim, əti kəsdilər və gözümün altına vurdular. Sonra may ayında Yaşad fondu Türkiyəyə göndərdi. Yəni, getdim orada dedilər ki, dedilər, yox, bir ümid yeri yoxdur, gözlərinizi görmüş, sinirlər, damarlar yoxdur. Günü bu günləri, yəni həqiqətən desələr ki, o şeyin əlacı var. Yəni, bilsəm ki, həqiqətən gözüm açılacaq.
necə deyim, desələr ki, belə, yəni ilk öncə nəyi görmək istəyərdin? Yəni ilk öncə hara gedərdin, belə deyim, yəni sizə ilk öncə hara gedərdim? Yəni gözüm açıldıqda ilk öncə xiyaban gedərdim mən birinci. Şəhidlərimizi görərdim. Sonra atamın məzarı üstünə gedərdim. Onu görmək istəyərdim. Və üçüncü anamı o cümlədən də yəni ana, ailə, digərləri və dostumu görmək istəyərdim. Həqiqətən ondan sonra çox darıxmışam. Yəni onu çox görmək istəyərdim. Yəni bu cür, yəni bir də başqa ətrafında yəni dəyər verdiyim həqiqətən bu günə qədər. Yəni bu günü bu saata, bu dəqiqəyə qədər də mənim yanımda olan insanları görmək istəyərdim. Həqiqətən də bu günə qədər yad elədiyim insanların həqiqətən hər günü görmək istəyərdim. Yəni onların üzlərini, necə deyim, o qayğını yenidən həqiqətən göz atxışla hiss eləmək istəyərdim.